Salam aleyküm güzel hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Kanalıma, evimə hoş geldiniz. Necəsiniz? Bir neçə gündür ki video paylaşmıram hanımlar. Nəyə görə paylaşmıram? Çünki maşallah sizlərlə mən söhbət edeyim. Bunlar yüzü toz tökdüyüm deməli qablardır. Bunlar yaxşı-yaxşı yudum. Suyu çekilip yüz üstüne koymuştum. İndi yaxşı silirəm, quruluyuram. Yüzü tozları əlavə edəcəm. Nəvəm çox nadinsdir xanımlar. Allah təala bütün balaları, bütün nəvələri qorusun. Çox nadinsdir, ağlayır, elə qucaq istəyir. Də yəni gəlin əl uşaqlıdır. Mən də ki elə belə vaxt onsuz da mən yəni iş görsəm də narahat oluram, tez təngə nəfəs oluram, tez yoruluram, dincələ edirəm. İndi də orucam, yəni çox halsız oluram. Bir də ki, video ilə işləri yəni, görəndə yəni, çox çətin olur. Böyük oğlumda biraz deyinir, evə gələndə, nəsə tör-tökünt olanda. Tör-tökünt olmur, xanımlar. Məsələn, mən mətbəxtə iş görürəm, düzdür. İş görürəmsə, bəs bu dəzgahın üzərində olanlar falan filan, bu arxaya yığılıb da, son üzərinə yığılıb, tutaq ki, salona nəyəsə üzərinə yığılıb, yerə olarsa yerə yığılıb. Oğlum işdən gələndə, yəni onlar olmaz. Ürəyə sıxılır ki, yox, mən gəlinə qədər nə işiniz var, bitirin. Ona görə də uşaq bir tərəfdə, mən də orucam halsız, yəni alınmır, videolarla da işləri görmək alınmır. Ona görə videoları çəkmədim, telefonu qoydum bir kənara, bir neçə gündür ki, yəni təmizlik falan edirik. Təmizlik, yəni hər zaman usta olunan təmizlikdir. Amma indi istər-istəməz, yəni fəsil dəyişdiyi zaman, yəni insan istər-istəməz həvəsli olur, işlərin hamısını eyni zamanda görmək istəyir. Bəzi xanımlar yazırlar ki, mən mətbəxtdə belə yüzü tozları boşaldanda edəndə soruşurlar ki, niyə edirsiniz falan. Xanımlar, sizlərə görə edirəm. Əlbəttə ki, mən bunları elə aparıb balkonda da edərəm. Sadəcə sizlərə görə edirəm. Həm də ki, mətbəxtdə iş gördüyüm zaman görürsünüz, dəzgahın üzərində heç bir şey yoxdur. Onsuz da təmizlik edəcəm. Mən illərdir ki, Ariel-dən istifadə edirəm. Tide-dan istifadə edirdim. Daha çox Ariel-dən istifadə edirəm. Yüzü toz olaraq. Ancaq maye halında olan, yəni persilin maye halında olan istifadə edirəm, pervollardan istifadə edirəm, home life-ın maye halında olanından, çox yəni maye halında olanların çoxundan istifadə edirəm. Amma toz olaraq, toz halında olaraq yuyucu vasitə illərdə Ariel-dən istifadə edirəm. Lap belə xanımlar, lap belə cavanlıq vaxtlarımda, yəni yeni ailə qurduğum zamanlar xatırlayıram, dərya yüyücü tozu var idi, İranın idi. Onu çox sevirdim, köpüklənirdi, çox köp yedirdi. Ancaq deyilənə görə çox köp yetmək, yəni elə də yaxşı deyil. Nəsə lap cavanlıqda ondan istifadə edirdim, sonra Tide, sonra Ariel. Keçən dəfə deməli, alışverişə getdiyim zaman görmüşdünüz, persil almışdım, yüzü tozunu. Ariel yox idi, ağlar üçün var idi, rənglər üçün yox idi. Bu arada o, deməli, həm üzərində yazılmışdı universal, həm rənglər üçün, həm ağlar üçün istifadə etmək olar. Amma mən ancaq rənglərdə istifadə edəcəm. Deməli, 25 manat 90 qəpiyə aldım, 10 kilogramdı. Güya, nə bilim, 40 neçə manat idi də göstərmişdim sizə videoda. Bilmirəm indi necədir, indi istifadə etdiyim zaman, yəni sizlərə fikrimi deyəcəm, ancaq xanımlar yazırdılar ki, yəni persil də yaxşıdır. Elə keçən dəfə alışveriş zamanı almışdım, ağlar üçün hələ vardı istifadə edirdi, rənglər üçün də elə ancaq maya halında olan vasitələrdən istifadə edirdi. Bu dəfə açdım, yəni yerləşdirdim. Təmizlik edəcəm deyə təbii ki, qarışım hazırlayacam. Elə bu deməli qabda hazırlayıram, bitdiyi zaman yenə hazırlayıram. 1-2 gündən bir, 3 gündən bir, yəni baxır o etdiyimiz təmizliyə elə olur hər gün ard-arda, yəni hazırlayıram belə. Hər birindən əlavə edirəm, gözü yarı əlavə edirəm. Home Life-ın məhsulları da çox keyfiyyətlidir, hər dəfə demişəm sizlərə, çox gözəl, yəni qarışım alınır, çox gözəl, xoş. Ətirli bir, yəni təmizlik edirəm. Deməli,
Aspiratorun setkasıdır. Biraz şişləndirmişəm sizlərə göstərəm. Çünki əgər bunu sizə göstərirəmsə, əgər təmiz, çox çirkli olmayan halda göstərəndə deyirlər, həm bunun yəni nəticə, yəni o qədər də hiss olunmur. Nəticənin hiss olunması üçün, yəni göstərdiyimiz əşya hər nədirsə biraz yəni çirkli olmalıdır ki, əvvəl və sonra hiss olunsun. Budur ki, yeməkdir, bişirilir, yağdır olub. Biraz gec etmişim ki, sizlərə çəkim göstərim. Bilirsiniz ki, üzr istəyirəm, mən illərdir ki, qabiyan maşının kapsulundan istifadə edirəm, onu da çox bəyənirəm. Ancaq Home Life-ın yağ və kir təmizləyicisini istifadə edəndən ancaq bunu istifadə edirəm. Çünki qabiyan maşının sonu kapsuldan istifadə etmək üçün gərək list qoyam, içində su qoyam, buxarlanır, qalxır. Yəni, Home Life-ın məhsulu daha rahatdır. Və daha gözəldir. Gördünüz necə? Yəni, həmən çirki yağları çıxartdı. Sobanı da elə həmən məhsulundan silirəm. Püskürdürəm, elə setkaya da, sobaya da 1-5 dəqiqə qalır. Bu arada mən deməli, sobanın ruçkalarını çıxartdığım zaman o elektriklə işləyən gözü bilməmişəm, yandırmışam. Ona görə onun üzəri istidir, saxlamır üzərində məhsulu. Yəni, baxanda siz hiss edirsiniz ki, orası istidir. Silirəm, təmizləyirəm. Qısa-qısa oradan-buradan çəkmişəm. Bilmirəm, de, yüklənsə 11-22 rəq işləyib. Bugün ayın 15-idir. Yüklənsə elə sizlərlə paylaşacağım. İnşallah sabah söhbətli video çəkmək istəyirəm. Əgər qismət olarsa, böyük oğlum bütün gün işdə olacaq. Düşünürəm ki, söhbətli video çəkim. Əgər nəvəm imkan versə. Sobanın arxasındakı deməli kafelərdə silirəm ki, sonra sobanın üzərində olanları silim, yerləşdirim. Sağ olsun gəlinim də deməli dolabın, mətbəx mebelinin lap üstünü sildi həmin bu məhsulla. Sonra dolapların qapaqlarını hazırladığım qarışımla, sonra dolabın altı ki var, bu kafelərin yuxarı hissəsi, onların da hamısını silib sağ olsun ki, mənə yüngül olsun. Bu arada xanımlar, mən bu təmizliyi sübh namazına yaxın edirəm. Gəlinim axşamdan yəni etdiklərini edib, mən sübh namazına yaxın edirəm. Sonra deməli, çay falan belə şeyləri də qabları zadı yumuşam. Onları da səhər uşaqları işə yollasandan sonra yerləşdirirəm. Bu arada xanımlar, mən link paylaşmışdım. Həmin bu sobanın üzəri üçün olan, deməli, o dəmirlər falan hamısı trend yolda var. Əvvəl çatdırılması yox idi, indi çatdırılması var. Ancaq tez-tez, yəni, bitirdə birbaşa çatdırılmanı götürürlər. Ona görə də, yəni, yararlana bilərsiniz. Yararlanın. Mən linkləri paylaşdığım zaman yararlanın. Görürsünüz, xanımlar necə tərtəmiz oldu. Yəni, hər yer çəkməmişəm, oradan buradan çəkmişəm ki, yəni, həqiqətən təmizlik etdiyimi biləsiniz. Sizlər nə inirsiniz, gözəl xanımlar, yəqin ki, təmizlik edirsiniz. Düzdür, xanımlar hər zaman təmizlik edir, ancaq bahar gəldiyi zaman hər kəs bahar təmizlik edir. Havalar soyuqdur xanımlar, mənim də güclü reumatizmam var, düşüb həyat işlərimi görə bilmirəm, yarım çıx qalıb. Biraz da oruc, yəni orucam, taqətsiz oluram. İnanın, ürəyim sıxılır. Həyatda işlərim var. İşlərim deyərkən, yəni biz belləmək deyirik də. Bax, balaca həyatda sadəcə belləməliyəm. Ürəyim sıxılışı qalıb. Həm də ki, qanımlar, indi yəni yaxşıdır da, torpaq ki, nəmdir, onu belləmək rahat olur. Ancaq birazdan quruyur, yəni onu belləmək olmur. O qədər iş görmək istəyirəm sadəcə olaraq, həm saat mənə çatmır, 24 saat mənə çatmır, həm də vücudum, yəni sözə qulaq asmır, yəni düşüncələrimə edə bilmirəm də, çox şey düşünürəm, bu işi görüm, bu işi görüm, sabah bunu edəcəm, onu edəcəm, ancaq vücudum yorulur, yorulur, yəni planladığım işləri görə bilmirəm. Nə qədər istəsəm də görə bilmirəm. Rəhmətli anam həmişə deyərdi ki, mən də uşaqdım, başa düşmürdüm, deyirdim, o nə deməkdir. Belə otururdu həyətdə, pilləkəndə, baxırdı həyətə, deyirdi ki,
Necə deyir de yallah. İndi biz tərifdə elə deyirlər de. Deyirdi, təpərim yoxdur. Ancaq qeyrətim də qəbul etmir. Təpərim yoxdur, siz demə, gücüm yoxdur da. Yəni, əslində durmaq istəyir, təmizlik etmək istəyir, həyat səliqəyə salmaq istəyir. Təpərim yoxdur, yəni gücüm yoxdur. Amma belə qalmasına da, yəni, qeyrətim yolu vermir, elə deyirdi. Allah rəhmət eləsin bütün dünyasını dəyişən anlarımıza. Belə xanımlar, mən də çox iş görmək istəyirəm, ancaq istədiyim qədər görə bilmirəm. Yorğunluq bir kofi içirəm, səhərlər heç nə yiyə bilmirəm, elə çay içirəm, bəzən kofi içirəm. Daha çox çay içirəm, bilirsiniz, mən çay sevirəm. Sonra balalarım işə gedəcəklər, qalxacaqlar, onlar üçün qarşıya bişirəcəm. Onlar qalxır, işə gedir, sonra qalan işlərimi görürəm. Belə gözəl xanımlar. Yəni, mənim uşaqlarım sevirlər ki, qarşıya hazır olduqdan sonra, yəni kasaya tökdükdən sonra yağ üzərinə əlavə edək. Deyir, yağı yəni, qazanda bişirdiyin zaman əlavə edəndə sanki elə bir xörək deyir, biz xörək yemək dadı verir. Ona görə, onların fikrinə görə yağ qaynamamalıdır. Belə. Hər zaman qeyd etmişəm, mənim uşaqlarım sevirlər, çiyələk mürəbbəsi əlavə edirəm. Lap az, yəni şəkər əlavə edirəm, çünki mürəbbə özü də şirin olur. Belə xanımlar, bir bilsəniz, blenderimin başına, necə deyim, blenderim necə olub? Xanımlar, çox təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm. Həqiqətən də bir-birimizdən görüb götürürük. Deməli, bir neçə zaman bundan öncə bir neçə xanım yazmışdı ki, duru yağ tökün həmin hissəsinə, bağlanan hissəsinə. Xanımlar, tökmüşdüm, heç bir effekt verməmişdi. Keçən son videomda da xanımlar yazmışdılar ki, yenə duru yağ tökün, yəni bir yağı. Bir xanım yazmışdı ki, feni qızdırın. Yəni də havasının üzərinə, istiliyinin üzərinə tutun. Ondan sonra bir neçə xanım yenə yazdı. Artıq mən açmışdım. Mən açandan sonra bir neçə xanım yazmışdı. Da mən cavab yazmadım. Dedim, qoy videonu paylaşım sonra. Həmin o ilk yazan xanıma və ondan sonra yazan xanımların hər birinizə təşəkkür edirəm. Deməli, mən tutdum. Gəlinimə dedim ki, gətir feni tut üstünə. Lap az tutdu, xanımlar. Hətta əlim yanda dedim, əşə lazım deyil. Bundan nə açılacaq ki bu? Hə, dedim, lazım deyil. Bir balaca tutdu. Belə elədim, açılmadı. Mən də pis oldum ki, fenlə niyə bu açılır? Dedim, gəlinə ki, apardı, qoy yerinə. Üzr istəyirəm. Sonra elə belə dedim, belə də fikrim, dedim, qoy elə bir dəfə də açım görüm. Xanımlar, bir dəfə də belə eləyən kimi açıldı. O qədər sevindim, qışqırdım gəlinəmə, günay, günay. Dedi, nə olub, nə olub? Dedim, bəs oğlumla bir otaqdan qaça-qaça gəldilər, nə olub? Dedim, bəs blenderim açıldı. Çox təşəkkür edirəm. Bir xanım da yazmışdı ki, bəs bizdə deyil olub, siz Allah əlaz tapsanız bizə də deyin. Xanımlar, sonra da mən başa düşdüm ki, yəni plastikdir də onun o hissəsi. Yəqin ki, istilik onu yumuşaldır. Yəni, çox qoymadım gəlinim tutsun üstünə. Həm əlim yandı, mən tutmuşdum. Həm də dedim, əriyər də, istidən əriyər. La belə az, belə. Belə bu tərəfinə tutdu, sonra çevirdim öbürü tərəfinə. Lap az. Həmən açıldı. O qədər sevindim. Bu arada xanımlar, deməli, qara rəng, mən aldığım rəng bitib, ancaq digər haradasa 6-7 rəng, yəni bu blenderin 6-7 rəngini, linkini paylaşmışam. Deməli, bugün yox, dünən yox, ondan öncəki gün, yəni topluluqda gedib linki izləyə bilərsiniz. Paylaşmışdım, yəni qiymətlərini gedin, özünüz baxın. Qara rəngdə bilirsiniz ki, qara, ağ, krem rəngləri hər zaman daha baha olur. Ən çox alınan rənglərdir. Bir də ki, xanımlar, rənginə görə qiymət dəyişir. Bir də gücünə görə. Məndə gücü 1000 wattdır. Ancaq 1500-də var, 1000-də var. Yəni, 1500 olanlar daha bahadır. Özünüz gördünüz də, 170 neçə, 180 neçə, 214. Deməli,
İndi bilmirəm qara rəngi olsa bu dəqiqə hal-hazırda neçə olar, amma 1000 watt olanlar 160-165 manatdır. Yəni linkdə izləyib baxa bilərsiniz. Çünki bir xanım yazmışdı ki, mən almışam 35 manatda, biri yazmışdı, mən almışam 56 manatda. Onda da mən özümü pis edirəm, elə bil ki, yalancı durumuna düşürəm. Axı mən linkləri paylaşıram, siz görürsünüz. Onu necə insan yalan deyə bilər? Düzdür, qiymətlər qalxır, yenir, amma da 56 yox da. Mən özüm aldığım zaman, deməli indirimdə idi, öz qiyməti yazılmışdı. 122 manat, üstdən xət çəkilmişdi 72 manat. Mən həmin zaman almışam, o zaman da qeyd etmişdim ki, əslində mən 16 manat ödəmişəm, çünki mən hədiyə kuponu ilə almışdım, qalan pulunu kupondan ödənilmişdim. Amma mən öz cibimdən 16 manat ödəmişəm, qalanını kupondan ödədim 72 manat, amma 122 manat idi. Amma indi görürsünüz, hətta 160 neçə, 160-165 manatdır. Çox şükür ki, açıldı. Xanımlar, bu da artıq, yəni səhər açılıbdır, uşaqlar işə falan gediblər, mən bunu edirəm. Şəkər pudrası hazırladım, bunu yuyuram mən, ehtiyatla yuyuram, içini bir də belə aşağı əyirəm, o batan hissələrini, qıraqlarını yuyuram. Ağzını bağlamıram, biraz saxlayıram ki, qoyun nəm falan olar, tam qurusun. Şəkər tozunu gördünüz, əlavə etdim, özüm evdə hazırlayıram. Bu çox gözəl, deməli, üyüdücüdür. Mən əvvəlki, deməli, şəkər tozu hazırladığım kəhvə üyüdəndə üyüdürdüm, bir də süzgəzdən kesirirdim. Ancaq bunda gərək yoxdur. Un kimi, kraxmal kimi olur. Bu da günortaya yaxındır, saat 12-dir, günorta deyil, elə qızardıram. Balaca-balam işə gedəcək, dedim, yesin. İkinci oğlum ümumiyyətlə yemir, qıyma yemir, böyük oğlum yiyir, ət yiyir, sadəcə bu siqara böyrək deyirik də yemir, ətli böyrək yemir. Elə ancaq gəlinim mən, balaca balam yer, elə bişirdim, dedim siz yiyin, mən istəmirəm, həm də mən orucam, axşama qədər də qalanda yumuşalır, yəni yaxşı olmur. Onu bişirdin, gəl həmin an yiyilə. Göz haqqınızı halal edin xanımlar. Keçən videoda bunu hazırlamışdım, dondurucuya qoymuşdum. Gördünüz, don halda idi. Çıxarırıq, bir 5 dəqiqə qalır, sonra qızardırıq. Bu da demək qatıqdır, sarımsaq əlavə olunub, quru nanə, pul bibər. Çox gözəl olur, həqiqətən dadlı olur. Elə dedim, gətirib dəzgahın üzərində olanları yerləşdirəcəm. Qoy elə bunu da qızardım. Götürüm, silim sobanı bir də, sonra rahat yerləşdirim. Təmiz qalmır, xanımlar. Təmiz qalır, yəni ki, gəlir bütün gün əlimiz üstündə ola. Elə silirik, ayrı iş görürük, silirik, başqa şey bişiririk. Nə biləm, həqiqətən xanımların da şey çətindir. Sonra xanımlar, bu təmizlik... Üzr istəyirəm, saxlama qabları, bunları mən heç YouTube-um yox idi. Mən bunları alanda, bir hissəsini, 10 dənəsini alanda, o zaman Instagram-ım var idi, YouTube-um heç yox idi. Sonradan yenə 5-ni bir aldım, 5-ni bir aldım, bunları çox bəyənirəm. Baxmayaraq ki, yeni saxlama qabları çıxdığı zaman əvvəldən aldıqlarımız istər-istəməz elə bir dəbidən düşür, insan gözündən biraz düşür. Ancaq bunları mən çox sevirəm, həm şirindilər, balacadılar, lazım olan, yəni nə? Nələrisə içərilərində saxlamaq olur. Sadəcə üzərinin kağızlarını çıxartdım, artıq gözlərimi yordular. Bir müddət artıq yəni adlarını yazıb yapışdırmayacam. Digər saxlama qablarımı da yudğum zaman onların da kağızlarını çıxaracam. Bunlar şüşədilər, düzdür, mən də plastik qabları sevirəm. Ancaq plastik qablar yəni, müəyyən bir müddətə qədərdir. Şüşə qablar bilirsiniz ki, yəni, daim olan bir şeydir, sınmayana qədər. Belə, indi onların içərisindən nələr əlavə edəcəm, dolduracam inşallah növbəti videolarda alış-verişə çıxıb, yəni alaram. Bunu da xanımlar görürsünüz, yəni bu cür yəni sunum etmək olur, nə bilim, divanda da aparmaq olur, çox istəyirəm, yatağa falan da aparmaq olur, ancaq mən bu cür istifadə edirəm. Dəzgahın üzərinə yerləşdirib, bambularım üzərinə yığıram. Orada da dekor kimi elə saxlayıram, bambu qaşıqlar. Sonra orada sarımsaq əzan var, bank ağızı açan var, görmüşsünüz də, trenk yolundan aldığım zaman paylaşmışam. Sonra kartuşka soyan var. Sonra həvəng dəstə deyirik biz ona, bilməm sizlərdə nə deyirlər. Sonra duz qablardır, daha doğrusu, yəni, ədviyyatları üyüdən.
Unuduram, heç videolarımda istifadə etmirəm onlardan. Bu qabda da sirkə saxlayıram. Əlimin altında olsun, daim lazım olur. Çayları falan yerləşdirirəm. Deməli, evdə ətirli çay ancaq mən özüm içirəm, hər zaman qeyd edirəm. Sadəcə birdən dəmləyirəm, belə də yəni süfrə falan açıram. O zaman uşaqlarım indi içirlər, gəlinim uşaqlarım mənə görə içirlər, bir çaşqı içirlər. Amma belə ümumilikdə yəni ətirli çay sevmirlər. Çempion alıram, Berqa, səhv etmirəmsə Berqa, sonra Azərbaycan çayı, sonra final qarışdırıram onların qarışımından. Uşaqlarım daha çox xoşlayırlar, kəkli otul olsun. Başqa yəni ətirli sevmirlər, ancaq balaca balam sevir. Belə, ancaq bu dəfə xanımlar Berqa ətirli çıxdı. Düzdür, Berqa ətirli olur. Sadəcə belə də, yəni qara çay olur, belə ətirli. Ətir gəlir, iyi gəlir. Ancaq bu əməlli başdı. Bu, səhv eləmirəmsə, tez oxunur, necə oxunur, səhv deyirəm xanımlar. Daim bu ətirli çaydan istifadə edirəm. Elə eynən onun kimidir. İndi göstərəcəm, görəcəksiniz. Eynən onun kimi, indi baxacam, görüm onun dadı necədir. Gördünüz, eynən digər deməli, ətirli çay kimidir. Heç belə görməmişdim. Mən də orucam, yəni yetəri qədər çayım var əslində, ətirli çayım. Mənə digər çaydan lazım idi. Eybi yox. Sabah balaca balam evdədir, istirahat günüdür. Gedər biraz kiçik alış-veriş edər, yəni çay da alır. Sizlər hansı çaylardan istifadə edirsiniz, gözəl xanımlar? Paket çaylarını da bu, deməli, həm şüşə qaba yerləşdirirəm, həm də belə yerləşdirirəm. Səliqəli olur, dağınıqlıq olmur. Dolaba yerləşdirirəm, uşaqlar özləri istədikləri zaman götürürlər, içirlər. Bu arada xanımlar, bunların da o rezin hissələrini mən heç bir yerə getmirəm, bilmirəm harada olar. Xanımlar deyirlər, bir manatlıq mağazada olar, mən də hara gedirəm ki? Gərək yolum düşdüyü zaman baxam görəm, hardan tapa bilirəm. Belə gözəl xanımlar, çayım elə budur, bu ikisidir. Yəni uşaqlarım içdiyi çay, səhər balam gedər alır. Mən sizlərlə sağollaşım xanımlar, yaxşı görə bilmirəm nə qədər qalır, ancaq sonlanmağa doğru gedir. Hər birinizi öpürəm, Allah amanda qalın, Allah əmanət olun. İnşallah yeni-yeni videolarda görüşərik, inşallah qismət olsa sabah söhbətli video çəkib paylaşacağım. Öpürəm gözəl xanımlar, hələlik.